Musiqi zövqümüz necə inkişaf edir? Baxaq. Zövqlər müzakirə edilmir deyirlər. Necə ki, hər kəs dinlədiyi musiqi seçimində azaddır. Gənclərin də gənclik tələbatı var da, onun da razılaşmaq lazımdır. Arada caz dinləyirəm. Atam şəxsən 54 yaşı var və bu həqiqətən Modern Talking həvəskarı olubdur. Yəni, hələ də qulaq asır ona. Alimlə Dəryadır ikisi də. Biri repin böyük sənətkardır, o birisi də ki, Muğamın. İkisi də mən qulaq asırım, ikisi də xoşum gəlir. Hər yeni nəslin musiqi zövqü bir qədər değişir və bunu da daha öncəki nəsillər qəbullanmaq istəmirlər. Hər nəslin özünün idolları var, favoritləri var. 13 yaşımdan 23 yaşına kimi, 25 yaşına kimi mən də teenager musiqilərini çox sevirəm. Amma indi illərlə özün də klassikaya qayıdırsan. Bu da yaşla əlaqədar olan bir şeydir. Sadəcə olaraq üfürlər korlanıb. O vaxtdan mahnılar yazılırdı. O vaxt bəstəkarlar dair idi. Görün kimlər mahnı bəstələyirdi və s. Bugünkü günü plagiatlıq başalıb gedir. Müəyyən bir keçid dövrü var ki, istəyirik ki, siz bir fikirləşəsiniz. Pütələşə gələsiniz, artıq özünüzü axtarıb tapasınız. Gənc bəstəkar müğənni Murad Arif hesab edir ki, əgər yaşlı nəsil cavan nəsli qınayırsa, burada onların da günahı az deyil. Belə ki, yaşlı nəsil özündən sonra gələn nəslin həm yaşayışına cavab deyildi, həm musiqi zövqünə. Əgər nəsə bərbaddırsa, bunun yenə də suçu bizdən böyüklərdədir ki, ziyalı olaraq yetərincə təəssübkeş olmadılar, yetərincə mübariz olmadılar. Nədənsə küstülər, incidilər, çəkildilər bir kənara. Hər nəslin özündən sonra gələn nəsli qəbul etmədiyi səbəblərdən biri də musiqimizə əcnəbi musiqilərdən edilən əlavələrdir. Adlı sanlı sənətkarlarımızın yazıları var. Hərdən bir efirlərdə səslənir, görürsən ki, böyük fərq var. Biz onu düz təqdim eləməliyik. Nə deyir ki, bizə miras qoyub gediblər o insanlar. Yenilik gətirmək onda deyir ki, mən musiqiyə hind, ərəb, nə bilim, nəyi qarışdırmaqla bu nəsə zənginləşdi. Xeyr. Hər nə qədər müasirlik tərəfdarı olsalar da, gənc nəsil yaşlı nəslin dəstəyinə daima ehtiyac duyurlar. 80-lərin, 90-ların ulduzları ilə danışıram. Onlar bir kənara çəkildilər deyə, bugün səhnədə xaosdur. Onlar bir məktəb görən nəsil idi. Onlar kitab oxuyan nəsil idi. Etiraf edək ki, toylarda, diskotekalarda gənclərə qoşulub rəqs eləyən yaşlı nəsil az deyil. Yaxud da ölkəmizi dünyaya tanıtdıran çox sayda gənc muğam ifaçılarımız var. Musiqi həm zamanın tələbidir, həm də ruhun. Odur ki, kimsəni deyil, ruhunuzu dinləyin. Və salam.